dəfə Misir bambaşqa idi. Çünki Günayla gəzdiyimiz yerləri indi balalarımızla kəşf edirdik. Dördümüz üçün də unudulmaz səyahət məhz Nil çayının sahilində başladı. İlk dayanacağımız Böyük Misir Muzeyi oldu. Min illərlə yaşı olan heykəllər, fironların xəzinələri. Amma ən maraqlısı uşaqların reaksiyası idi. Davud hər gördüyü fiqur haqqında suallar verirdi. Dilavər isə hər detalı maraqla izləyirdi. Elə bil tarix kitabının səhifəsinin arasında gəzirdik. Ona bax. Bu gəminin 5000 yaşı var. Bugün piramidalardayız. Sonra isə uşaqların ən çox gözlədiyi an gəldi. Səttərlərlə. Amma şeylə. Piramidaları görəndə hamımız bir neçə saniyə sadəcə dayanıb baxdıq. Davudun heyrəti, Dilavərin sevinci, Günayın təbəssümü, o an başa düşdüm ki, səyahətin ən gözəl tərəfi bu anları birlikdə yaşamaqdır. Min illərdir ayaqda qalan bu möcüzələri övladlarının gözündə görmək tamam başqa hiss imiş. Allah'a gəli dəvə ilə gedirmişlər. Səyahətimizi isə qədim Misirin ən maraqlı işlərindən biri ilə tamamladıq. Papirusun necə hazırlandığını öz gözlərimizlə gördük. Min illər əvvəl tarix məhz bu bitkinin üzərində yazılıb. Bugünsə biz o tarixin necə yarandığını canlı izlədik. Səyahətin ən maraqlı tərəfi səyahət etdiyin yerdən çox səyahət etdiyin insanlardır.